Söz sizdədir. Bəli, hazırda Qəbələ rayonunun Abrıq kəndindəyik. Yəni daha dəqiq desəm Abrıq kəndindən yuxarıda yerləşən yüksəkliklərdən birinə çıxmışıq və çəkilişlərimizi buradan davam etdiririk və əraziyə nəzər saldığımız zaman görürük ki, artıq əksər yerlərdə yanğın qarşısı alınıb, bəzi yerlərdə külək səbəbindən tüstü ocaqları var. Məsələn, elə olduğumuz bax bu ağac səhər saatlarında yanırdı və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən söndürüldü. Küləyin qalxması nəticəsində yenidən bax burada tüstülənmənin şahidi oluruq. Buna baxmayaraq ərazidə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları, yanğın söndürmə helikopteri və yanğın söndürmə texnikası işlərini davam etdirir. Onu da qeyd edim ki, burada yanğın söndürmə texnikasının işləməyi həqiqətən çox çətindir. Çünki relyef olduqca mürəkkəbdir. Elə istəyirəm operatorumuz Zaur Dadaşov da göstərsin. Bax biz gördüyünüz bax kadrlarda gördüyünüz bax bu cığırlarla əraziyə qalxmağa çalışdıq və çəkişlərimiz davam edəcək. Günün digər saatlarında məlumatları ötürməyə davam edəcəyik. Hələlik isə bizdən bu qədər.